Ermənistan silahlı qüvvələri bir gün bu torpaqların sahibinin geri dönəcəyini yaxşı bilirdilər. Ona görə də əraziləri mina və partlamamış hərbi sursatlarla həddindən artıq çirkləndiriblər. Hətta bu işi hiyləgərliklə görüblər. Bravo, bir başa düşdüm aydın. Əməliyyat apardığımız sahələrdə təmizləmə əməliyyatları aparmaq çox çətindir. Mina sahələri demək olar ki, heç bir standartlara uyğun mina sahələri deyil. Aşkar olunmuş minaların təmizlənməsi, aşkar olunması böyük vaxt aparır, böyük zəhmət tələb edir. Bəzən elə olur ki, bir kvadrat metr ərazidə bir mina axtaran da bir saat, iki saat təmizləmə işləri aparır. Biz aşkar elədiyimiz hər bir siqnala reaksiya göstəririk, hər bir siqnal analiz olunur, onun nə olduğu aşkar olunur, qazılır, baxılır. Ərazilər yüksək peşəkarlıqla yoxlanılır və bir neçə mərhələdə təmizlənərək təhlükəsiz vəziyyətə gətirilir. Belə ki, mina axtaranların işi başa çatdıqdan sonra ərazi mexaniki mina təmizləyən texnikanın ixtiyarına verilir. Ümumiyyətlə, kənardan idarə olunan mexaniki mina təmizləyən texnika işin keyfiyyətini artırmaqla yanaşı, həm də vaxt itkisinin qarşısını alır. Ərazilərin qısaltma, tez bir zamanda işlənməsinə köməklik göstərir. Tank əleyhinə minalarda bir dözümlülük var və piyada əleyhinə minalarda tam təmizləyir. İş xətti prinsipi belədir ki, düz yerlərdə istifadə olunur. Getdiyi ərazilərdə işləyəndən sonra geriyə çəkilir və təkrar ikinci xətti işə başlayaraq. Olub getdiyi yerlərdə minaları partladır, tank əleyhinə, piyada əleyhinə. Belə də olur ki, vurur, əzir, qırıqlayır, yararsız hala gətirib kənara atır. Düşmən hətta ehtimal olunmayan, ağıla belə gəlməyən yerlərdə də mina bastırıb. Bu kimi hallarda prosesə xüsusi təlim görmüş mina axtaran itlər qoşulur. İtlərin köməkli ilə nəinki minaları, həmçinin döyüş sursatlarını da aşkarlamaq mümkündür. Mümkün ola bilər, həmən ərazidə buraxılmış müəyyən sursatdır. Partlamamış hərbi sursatlar, məsələn, mina qalığıdır, fraqmentdir, bu itlərin vasitəsi ilə tam keyfiyyətə təminat veririk, zəmanət veririk. Sonda isə mina axtaranlar əraziyə təkrar baxış keçirirlər. Yalnız bu proses başa çatdıqdan sonra ərazi təhlükəsiz hesab olunur. Xüsusilə qeyd edək ki, ərazidə tapılan minaların böyük əksəriyyəti plastik olduğundan onları bəzən detektorla aşkarlamaq mümkünsüz olur. Amma bütün bu çətinliklərə baxmayaraq, mövcud vasitələrdən istifadə edərək istehkamçılarımız işin öhdəsindən layiqincə gəlirlər. Xatırladaq ki, indiyədək işğaldan azad edilən ərazilərdən 24 minə qədər müxtəlif təyinatlı mina və partlamamış hərbi sursat aşkarlanaraq məhv edilib. Elnur Tofiq, Elmin Zöhrəboğlu, Lalə Məmmədova, xəbərlər.